Həqiqi mənada, yəni geosiyasi proseslərin reallığı elədir ki, Azərbaycanın imkanların üzə çıxardır. Yəni inanın, bəzən mən fikirləşirəm ki, bəlkə də indi gedən geosiyasi proseslərin əsas mahiyyəti ondan ibarətdir ki, yəni Azərbaycanın bacarıqları üzə çıxsın. İctimai siyaset Azərbaycanın ali siyasi rəhbərliyinin apardığı siyasetin tərkib hissəsidir. Tam səmimiyyətlə sizə deyim. Ola bilər ki, kimsə nəsə desin, orası var, burası var, bunun biraz o yanı, bu yanı çox şey var. Amma bu şeyi bilməliyik ki, yəni bugün o fikirlər ki, cəmiyyətə səslənilir, ortalığa qoyulur, o fikirlər təsadüfən ortalığa gəlmir. Yəni bu dövlətin siyasətidir. Ona görə indi formatda, ideya düzülüşündə, tədqiqatda müstəqillik var, amma hamı başa düşməlidir ki, yəni cəmiyyətin analitika ilə təhcizi, siyasi təhlil ilə təhcizi, informasiya ilə təhcizi dövlətin siyasətidir. Və Azərbaycanda bununla da udur. Udur. Bu günləri ayın 20-si 20-si iyun və bu günləri biz iyun ayı üzrə Qarabağ saatimizi keçirdirik. Yəni mən Azərbaycan diplomatiyasının bacarığı ilə danışdım. Yəni təkcə uğur demək deyil, uğur əldə eləmək resursudur. Barroso Bakıya səfər elədi. Bir gün içərisində Azərbaycan prezidenti gördü ki, Yunanıstana səfər elədi. Dövlət səfəri özdə. Avropa İttifaqı ilə Azərbaycan arasında müasir strateji tərəfdaşlıq proqramı. Zaman-zaman keçdikcə bunları izah eləyəcəyik. Amma inanın mənə, yəni bu Azərbaycanın xarici siyasət maşınının nə səviyyədə işlək olduğunu göstərir. Və bunlar hamısı da məhz bu kontekstdən biz Qarabağ münaqişəsinin tənzimlənməsinə yanaşmalıyıq. Tədricən müsbət informasiyalar aşkarlanır, üzə çıxır, müsbət dəyişiklər. Hətta elə dəyişiklərdir ki, ən qatı abonentlərimiz belə deyək də o prosesləri görür, bilir və etiraf eləməyə məcburiyyətindir. Ən böyük problemimiz də Qarabağ məsələsidir. İndi Qarabağ münaqişəsinin tənzimlənməsində zaman-zaman yeni ideyalar ortalığa gəlməlidir və bu yeni ideyalardan biri də bax bizim bugünkü Qarabağ saatında danışacağımız ideyadır. Azərbaycan hərbi diplomatiyanı buraxdı, işə saldı, dövriyə buraxdı. Azərbaycanın müdafiə naziri Moskvada o təhlükəsizliyi ilə bağlı tədbir keçirəndə orada gördünüz ki, Rusiyanın müdafiə naziri ilə və İranın müdafiə naziri ilə ayrı-ayrı görüşlər keçirdi. Hər iki görüş görüşün müəyyən bir qismi bağlı qapalar arxasına keçir. İctimaiyyətə məlumat verilmək. Amma ondan sonra nə proseslər getdisə bəllidir. Eləcə də Türkiyə Xarişlər Naziri Moskvada açıq-açıq danışdı ki, Dağlıq Qarabağ münaqişəsinin tənzimlənməsi üçün yaxşı şərait yaranır. Və bu o fondadır ki, müharibə hərbi proseslər, o siyasi, diplomatik prosesləri hədsiz dərəcədə üstələyir. Hərbi təlimlər, qoşunların təmas xəttində baş verənlər. Keyfiyyət dəyişikliyi baş verib. İndi təkcə Dağlıq Qarabağda Ermənistan-Azərbaycan qoşunlarının təmas xəttində deyil, Naxçıvanda da proseslər gedir. Yəni bu Naxçıvan, bilirsiniz ki, Naxçıvanla sərhəddə proseslər gedirsə, bunun təkcə siyasi yox, mühüm geosiyasi mənası var. Yəni 21-ci ilin Moskva və Qars müqavirləri var. Qars, belə deyək, yəni müqavirləsi var. Ermənilər üçün çıxan ilk mühüm siyasi nəticə onun ibarətdir ki, hətta Naxçıvanla sərhəddə vəziyyətin gərginləşməsində də erməniləri müdafiə edən olmayacaq. Yəni bu birinci nəticə budur. Yəni bu Azərbaycan hərbi diplomatiyası işə düşdü, və işə düşən kimi də nəticəni əldə elədi. Zakir Həsənovun olduğu tədbirdə, o Moskvada keçirilən tədbirdə Ermənistan da müdafiə naziri oldu və bilirdi nə keçiriləcək. Ondan sonra da Seyran Ahanyan iki dəfə Moskvaya gedib, bir dəfə də Moskvadan gəliblər. Hamısında Ermənistanın müdafiə naziri Moskvadan tələb eləyib ki, Dağlıq Qarabağ yaddan çıxıb, Azərbaycan artıq Ermənistan-Azərbaycan sərhəddində
vəziyyəti gərginləşdirir. Naxçıvanla sərhəddə vəziyyəti gərginləşdirir. Yəni Azərbaycan da Dağlıq Qarabağı yaddan çıxardıb Ermənistana, KTMT üzrə olan Ermənistana təhdid yaradır. Cavabında əvəzində aldığı cavab sıfır. Moskva Ermənistana demədi ki, KTMT üzrə olan Ermənistana Azərbaycan təhlükə yaradığında biz gəlib Ermənistanı müdafiə edəcəyik. Ermənistan bunu gözləyirdi. Tabi biraz da artıq istəyirdi ki, Moskva Azərbaycana barmaq silkələsin. Silkələmədi. İndi ermənilər başa düşüblər ki, Azərbaycanla Rusiyanın arasında ayrı proseslər gedir, ayrı münasibətlər sistemidir. Ermənistan tək özünə güvənməlidir. Və Azərbaycan o qədər güclüdür, Türkiyə də Azərbaycandan imtina edə bilməyəcək. Azərbaycan Türkiyəni də öz istədiyi proseslərə cəlb edə biləcək. Yəni ermənilər Azərbaycanın gücünü dərk edəyiblər. Erməninin şuurunda Azərbaycanın gücü o qədərdir ki, Azərbaycan Türkiyə təsir eləyir. Erməninin şuurunda Azərbaycanın gücü o qədərdir ki, Azərbaycan Rusiyanın siyasətinə təsir eləyir. İran da çevrilib onlardan. Yəni, bax, Azərbaycanın hərbi diplomatiyası işə düşən kim bunu gətirdi ortalığa. Və təbii ki, yəni, diplomatiya diplomatiyadır, amma əvvəldə hərbisi var. Ona görə, yəni, açıq demək lazım ki, yəni, Azərbaycanda bu işə düşən hərbi diplomatiya konkret qabağında məqsədlər var. Ölkənin ali siyasi rəhbərliyinin belə deyək də işə saldığı mexanizmdir, amma orada əsas icraçı Azərbaycanın müdafiə naziri Zakir Həsənovdur. Yəni, bu xüsur olaraq qeyd olunmalıdır ki, bu işin icrası, yəni bir var, Sabah Azərbaycan müharibə hazırlığı ilə bağlı xəbərləri, tutaq ki, İranın, Rusiyanın və yaxud Türkiyənin xaricilər nazirlərinin, Azərbaycanın xaricilər naziri, İranın, Rusiyanın, Türkiyənin xaricilər nazirinə çatdıra, xaricilər naziri oralardan əmələ gələn məlumatları yığa göndərə müdafiə naziriyinə və yaxud prezident aparatına və yaxud prezidentə, bir neçə mərhələdən keçə gələ çıxan müdafiə nazirinə, amma indi birbaşa müdafiə nazirinin özünə tapşırılıb ki, özün get danışıq apar, hər tərəfin reaksiyasını bil, aldığın məlumatlar nəticəsində öz strategiyanı hazırla. Və buyur, məruzu ilə yuxarı, ondan sonra deyək ki, lazımi əmrlər gələcək. Yəni, bu vacibi mexanizmdir ki, yəni, hərbi diplomatiya birinci əllə, yəni, müharibənin başlanması üçün, hərbi əməliyyatların başlanması üçün lazım olan birinci əl vasitəsilə reallaşdırır. Sizə bugünkü Qarabağ saatında deyəcəyim ikinci teziz, ikinci fikir, ATƏT-in Minsk qrup həmsədrlərinin, elə sonra ayrı-ayrı tərkib hissələrinin mövqeyində baş verən dəyişikliklərlə bağlıdır. ATƏT-in Minsk qrupunun mövqeyində dəyişikliyi var. Və bu dəyişikliklər hamısı Azərbaycanın xeyrinədir. ATƏT-in Minsk qrupunun mövqeyində birinci dəyişiklik, yəni biz bu məsələni demişik və bundan sonra da daimi belə də uzun müddət, bir müddət diqqətə saxlayacaq. Rəsmi şəkildə Dağlıq Qarabağ ətrafındakı ərazilərin işğal olunmuş ərazilər adlanmasıdır. Ermənistan bunu yedi, qəbullədi bunu. İmtina eləyə bilmədi. Bu vacib məsələdir. Həm beynəlxalq hüquqa yol açır, həm də müharibə yol açır. Azərbaycan demir ha? ATƏT-in Minsk qrup həmsədrləri 20 il Dağlıq Qarabağ münaqişəsinin tənzimləməsi ilə məşğul olan beynəlxalq aləmdə Dağlıq Qarabağ münaqişəsini ən yaxşı bilən struktur Dağlıq Qarabağ ətrafındakı rayonlara işğal olunmuş ərazi deyir. İndi Azərbaycan sabah 7 rayon orada müharibə başladı. Deyəcəklər Azərbaycan torpağın işğaldan azad eləmək uğrunda müharibə başlayıb. O müharibənin mahiyyəti heç kəsə qaranlıq qalmayacaq. Amma ağılları varsa, Ermənistanın da ATƏT-in Minsk qrupunda beynəlxalq hüquqa üstünlük versinlər. Onu da mən sizə demişəm ki, yəni BMT-yə müraciət eləsinlər. İkinci dəyişiklik, yəni ATƏT-in Minsk qrup həmsədrləri mövqeyində ikinci dəyişiklik, mən elə başa düşürəm, bu belə deyək də, yəni qoşunların təmas xəttindəki vəziyyəti tədqiq eləmək ilə bağlı, tədqiq eləmək prosesindən ATƏT-in Minsk qrup həmsədrlərinin imtinasıdır. Ermənilərə imtina elədi ATƏT. Ermənilər həmişə deyirdilər ki, qoşunların təmas xəttində
müxtəlif mexanizmlər belə deyək, yəni qurulmalıdır. İnsidentləri tədqiq edin. Kasper Şik gəldi Ermənistana, dedi ki, bizim pulumuz və qurğumuz yoxdur. Yəni, əslində bu Ermənistana imtina deməkdir. Ermənistan nə eləmək istəyirdi? Bu insidentlərin tədqiqi mexanizmin qurmaqla indi qoşunların təmas xətti coğrafiyasını daimi eləmək istəyirdi, uzun müddətli eləmək istəyirdi. Amma Azərbaycan nəyə çalışır? Azərbaycan çalışır ki, status-quo dəyişilsin. Status-quo-nun dəyişilməyi nədən başlayır? Status-quo-nun dəyişilməyi başlayır qoşunların təmas xəttinin coğrafiyasını dəyişməsindən. Yəni, Azərbaycan-Ermənistan qoşunları keçsin, Laçında üzə gəlsin. Sərhəd olsun ora, misal üçün. Laçından da Ermənistan, Laçın-Ermənistan arasında. Gorusda, misal. Amma ermənilər deyir, məhz indi Ağdamda, Füzulda. ATƏT-in Minsk qrupu imtina elədi. Demək, bir daha göstərdilər ki, bunlar status-quo-nun dəyişilməsindən maraqlıdırlar. Üçüncü, çox belə deyək də, yəni vacib dəyişiklikdən biri ondan ibarətdir ki, Erik Rubin, Amerikalı həmsədir, bəyan elədi ki, nə variant olacaqsa, ortalıqda olan variantlar Madrid prinsiplərinə bənziyəcək. Amerika Dövlət Departamenti rəsmən bəyanat verdi ki, danışıqlar stolun üstündə 2009-2013-cü illərdə qəbul edilmiş sənədlərdir. Hədsiz dərəcədə böyük prinsipiyal əhəmiyyətli məsələdir. Kazan, ondan əvvəl Soçi, ondan da biraz əvvəl Sankt-Peterburq və yaxud Sankt-Peterburq, Soçi, Kazan görüşlərində 3 dənə məsələ var idi. 2 dənə Madrid sözü var. 2007-ci ildə hazırlanmış variant, hansı ki o variantı 2008-ci ilin noyabrında ATƏT həmsədir ölkə xaricilər nazirləri imzaladılar, yaydılar və yayan tərəfdə Rusiya xaricilər nazirliyi oldu. Buna deyirlər Madrid prinsipləri. İkinci sənəd 2009-cu ildə ATƏT-MQ həmsədir ölkə prezidentlərinin imzaladığı və ABŞ prezidentinin mətbuat xidməti tərəfindən yayılan Madrid prinsiplərinin yenilənmiş variantıdır. Yəni, yenilənmiş sözü üst prezidentin imzaladığı və Amerika prezidentinin mətbuat xidmətini yaydığı sənəddə var. Ermənistan həmişə çalışıb ki, Madrid prinsipləri ilə, yəni 2007-ci ildə qəbul olunmuş, 2008-ci ildə yayılmış sənədlə, 2008-ci ildə yayılmış sənədlə, 2009-cu ildə yayılmış prezidentlərin adını imzaladığı sənəd arasında balans yaratsın. Nəyin balansını yaratsın? 2009-cu ildə prezidentlərin imzaladığı sənəddə 6 maddədir və 6 maddənin birincisi Dağlıq Qarabağ ətrafındakı rayonların Azərbaycana qaytarılmasıdır. Birinci maddə budur. Və burada bir dənə diplomatiya, bir dənə oyun, bir dənə şərt, bir dənə nə bilim nə, heç nə yoxdur. Açıq mətnlə Dağlıq Qarabağın ətrafındakı ərazilər Azərbaycanın nəzarətinə qaytarılmalıdır. Qaytarılsa yaxşı olar, qaytarılması mümkündür, qaytarılsa arzu olunur. Yox, qaytarılmalıdır. Ermənilər çalışırdılar ki, 4 yoxsa 5-5 prinsipdir Madrid prinsipləri və orada birinci maddə ərazilərin, Dağlıq Qarabağ ətrafındakı ərazilərin Azərbaycana qaytarılması məsələsi deyil. Orada səhv eləmirəmsə, birinci məsələ təhlükəsizlik qüvvələrinin, beynəlxalq təhlükəsizlik qüvvələrinin yerləşdirilməsi. İkinci məsələ Dağlıq Qarabağın statusunun müəyyən olunmasıdır. Nədir Dağlıq Qarabağın statusunun müəyyən olunması? Bax, Ermənistan Azərbaycan arasında o müxtəlif cür oxunma, daha doğrusu sərsərkiyən belə deyir, müxtəlif cür oxunma, bax, buradadır. Ermənilər deyir ki, ermənilərin fikrincə Dağlıq Qarabağın statusu, yəni daha doğrusu ermənilər çalışırlar ki, Dağlıq Qarabağın statusunun müəyyən olunması adı altı ilə, adı altında Dağlıq Qarabağ ermənilərinə müstəqillik verilsin və ondan sonra deyirlər ki, biz torpaqların, o Dağlıq Qarabağ ətrafındakı torpaqların Azərbaycana qaytarılması məsələsini müzakirə edirik.
Ama yenilenmiş Madrid prensiplerinde ise aşağı şekilde gösterilir. Yenidir. Bir dene bir nosu, şerti, eceri, meceri mümkündü, arzu olunandı, olabilse belli olar yoktu. Dedik hükümdü, kaytarılmalıdır. İndi Azerbaycan niye imtina eləməlidir bundan? Yani Amerika ki, bu mövqeyi ortalığa koymakla ki, yani ortalıqda olan sənət 2009-2013-cü illərdə ATƏT Minsk qrupu həmsədri ölkələri prezidentlərin imzaladığı sənədlərdir. Bu ödən şeydir ki, Madrid prinsipləri itib, getdi. Ortada ancaq yenilənmiş Madrid prinsiplərdir və ortada bir daha təkrir edirəm ki, birinci maddə Azərbaycan torpaqlarının Azərbaycana qaytarılmasıdır. İndi yaxında gedən proseslər hər halda göstərəcək ki, Ermənistan buna razıdır, yoxsa yox. Çox vacib məsələlərdən biri Dağlıq Qarabağ münaqişəsinin tənzimləməsində, çox vacib məsələlərdən biri Rusiyanın mövqeyi ilə bağlıdır. Rusiyanın mövqeyinin Azərbaycan pərəst olduğunu sübut eləməyə ehtiyac var. Amma Rusiyanın mövqeyi anti-ermənidir. Bu dəqiqdir. Dağlıq Qarabağ məsələsində Rusiyanın mövqeyi anti-ermənidir. İndi çalışacağıq ki, inşallah, sırf belə deyək, yəni Azərbaycan pərəst olsun. Ötən il, mayın 21-də, Moskvada, Azərbaycan və Ermənistan, Azərbaycan və Rusiya xaricilər nazirlərinin keçirdiyi mətbuat konferansında Lavrov bəyan elədi. Status quo dəyişilməlidir. Status quo-nun qalmağı heç kim üçün məqbul deyil. O cümlədən Rusiya üçün. Status quo-nun qalmağı bu təkcə Azərbaycan torpaqlarının Azərbaycana qaytarılmaması demək deyil. Stat da Lavrovdur. Status quo-nun qalması bu təkcə Azərbaycan torpaqlarının Azərbaycana qaytarılmaması demək deyil. Həm də Ermənistana gedən kommunikasiyanın açılmaması deməkdir. Yəni, status quo-nun dəyişilməyi ondan ibarətdir ki, Ermənistan Azərbaycan torpağını qaytarır Azərbaycana, Azərbaycan isə Ermənistana gedən yolları açır. Bakıda sırf diplomatik dillə götürəndə ondan da irəli getdi. Lavrov Bakıda olarkən ondan da irəli getdi. Lavrov yenə status quo-nun dəyişilməyi ilə başladı və əlavə iki dənə söz dedi. Sırf Dağlıq Qarabağ məsələsinə bağlı. Birinci söz, praktiki addımlardır. Yəni, Dağlıq Qarabağ münaqişəsinin tənzimləməsində praktiki addımlar atılmalıdır. İkinci söz ondan ibarət oldu ki, Azərbaycan və Ermənistan tərəfi tənzimləmənin ardıcıllığın razılaşdırılması prosesini sürətləndirməlidirlər. Yəni, əslində bu Ermənistana o deyən şeydir ki, sən yenilənmiş Madrid prinsiplərini qəbul eləməlisən. Bu prosesə, yəni Lavrovun Dağlıq Qarabağ münaqişəsinin tənzimləməsi ilə bağlı dediyi prosesə başqa yönün vermək olardı. Olardı. Əgər onun Avrasiya ilə Avrasiya İqtisadi Birliyinə daxil olmaqla bağlı dedikləri olmasaydı. Lavrov açıqca dedi ki, Rusiya Azərbaycanı Avrasiya İqtisadi Birliyinə üzv olmağa dəvət etmir. Hamını dəvət edir, amma Azərbaycanı dəvət etmir. Yəni, belə bir təklif yoxdur ortalıqda. Bu, Azərbaycanın müstəqil siyasətinin Rusiya tərəfindən qəbul olunması deməkdir. Bu, Azərbaycanın, Rusiyanın Azərbaycanın müstəqil siyasət aparmaq resurslarını qəbul eləməsi deməkdir. Rusiya inanır ki, Azərbaycanın